Qubanın Bəşir Səfəroğlu adına Mədəniyyət evində mərhum millət vəkili Yevda Abramovla vida mərasimi keçirilib. Vida mərasimindən sonra mərhum Qırmızı Qəsəbə ərazisində yerləşən dağ yəhudilərinin dəfn edildiyi qəbristanlıqda torpağa tapşırılıb. Mən Azərbaycan dövlətinə heç nəyə dəyişmərəm. Bayaq dedinizmi? Mənim uşaqlarım hamısı yerliyib yerdə. Amma heç ürəyimdə deməmişəm ki, gəlib yaşayacağam. Mən həmişə can vətənim. Yeganə dövlətdir ki, onun axırıncı şəkilçisi canla qurtarır. Can Azərbaycan. Ömrümü də tapşıranda Əzrailə deyəcəyəm, mənə imkan verir. Can Azərbaycan deyib ömrümü tapşırım. Yəqin ki, o elə bu sözlərlə gözünü həyata əbədi olaraq yumdu. Hər zaman Azərbaycan sevgisi ilə diqqət çəkən millət vəkili Yevda Abramovun həyatın sonuna qədər nə dilindən Azərbaycan kəlməsi düşdü, nə Azərbaycan xalqı ifadəsi. Bugün isə ailə üzvləri, dövlət və hökumət nümayəndələri, dostları, qohumları, ictimaiyyət nümayəndələri onunla vidalaşdı və mərhum millət vəkilini son mənzilə yola saldılar. Ömrünün 50 ilindən çoxunu xalqa, millətə həsr edən Yevda Abramov böyük cəsarəti, elə bir o qədər də Azərbaycan sevərləri ilə seçilən şəxs idi. Müsahibələrinin birində öləndə Əzraildən möhlət istəyəcəm ki, son dəfə can Azərbaycan deyə bilim fikrini səsləndirməklə bir daha Azərbaycana olan sonsuz sevgisini təsdiqləmişdi. Təəssüflə qeyd etməliyik ki, 2 il çəkən xəstəlikdən sonra dekabrın 6-sında Yevda Abramov son dəfə can Azərbaycan dedi və gözlərini əbədi yumdu. Təkcə bizim üçün yox, bütün xalqı üçün, bütün millət üçün insanları sevən bir insan olub. Elə də yadımızda qalacaq, elə də yola salacaq. Biz də onun oğulları, ailəsi, onun bizə verdiyi tərbiyəni yaddan çıxarmayacaq. Onun bizə öyrətdiyi hərəkətləri edəcəyik. Mərasimdə birinci vitse-prezident Mehriban Əliyevanın Yevda Abramovun ailəsinə ünvanladığı başsağlığı məktubu oxundu. Sonra mərasimdə Yevda Abramovun həyat və fəaliyyəti barədə məlumat verildi. Milliyyətcə yəhudi olan Yevda Abramov 1948-ci ilin iyun ayının 12-sində Quba rayonundakı Qırmızı Qəsəbədə anadan olub. Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix fakültəsini bitirdikdən sonra pedagoji fəaliyyətə başlayıb. Yeni Azərbaycan Partiyasının üzvü olan Yevda Abramov 53 şaylı Quba Qusar seçki dairəsindən 3-cü, 4-cü və 5-ci çağırış Milli Məclisinin deputatı seçilib. Azərbaycan Argentina, Azərbaycan Kuba və Azərbaycan Rusiya parlamentləri arası əlaqələr üzrə işçi qrupunun üzvü, Azərbaycan İsrail parlamentləri arası işçi qrupunun rəhbəri kimi fəaliyyət göstərib. 2018-ci ildə Prezident İlham Əliyev ölkənin ictimai siyasi həyatında fəal iştirakına görə Yevda Abramovu şöhrət ordeni ilə təltif edib. Yevda müəllim Milli Məclisdə həmişə Qubanın problemləri, nəinki Qubanın problemləri, Azərbaycanın problemlərini həmişə qaldırır. Bilirsiniz, Yevda müəllim Dağlıq Qarabağ probleminin həlli ilə əlaqədar Amerikada, Avropada olanda həmişə bu məsələləri qaldırırdı və bu məsələlər onu çox narahat edirdi. Doğrudan çox vətənpərvər insanıdır, gözəl insanıdır, yaxşı dostluğu vardır. Və ümumiyyətlə, Azərbaycanı mən sizə deyim ki, çox sevən adamdır. Allahdan ona rəhmət diləyirəm, ailəsinə başsağlığı verirəm. Yevda Abramov xəstəliyi 2 il davam edib. Bu müddət ərzində Azərbaycanın dövlət başçısı Cənab İlham Əliyev, birinci vitse-prezident Mehriban xanım Əliyev daimi diqqət mərkəzində saxlayıblar və Heydər Əliyev fondu faktiki olaraq bütün xərcləri özlərinə götürüb. Ona görə də mən dövlət başçımıza, o cümlədən Mehriban xanım Əliyevə özlərin minnətdarlığımı bildirirəm. Vida mərasimindən sonra mərhumun cənazəsi doğulduğu Qırmızı Qəsəbədə yerləşən qəbristanlıqda torpağa tapşırıldı. Rauf Bayram, Sərxan Mirzəyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.